27 illik işğaldan azad olunan Xaçınçay su anbarı. Eyni adlı çayın üzərində salınan bu su anbarı hələ 20-ci əsrin ortalarında təməli qoyulub. Və demək olar ki, 2020-ci ilə qədər 30 il ərzində ermənilərin istifadəsində olub. Və bugün artıq bu su anbarı tam bizə xidmət edəcək. İstərdik ki, bu su anbarı haqqında daha ətraflı məlumatı bizə Ağdam rayon Suvarma İdarəsinin baş mühəndisi Elşən Hüseynov məlumat versin. Elşən mənim, xoş gördük. Sağ olun, Elşən mənim, istədik bu su anbarının texniki göstəricilərinin xüsusiyyətlərini bizə sadalayasınız. Hal-hazırda biz üzərində dayandığımız Xaçınçay su anbarıdır ki, bu Xaçınçay su anbarı 1964-cü ildə Xaçınçayın üzərində dikilib istismara verilmişdir. Bu Xaçınçayın deməli bəndinin hündürlüyü 44 metr, uzunluğu 940 metrdir. Tutumu 23 milyon kub metrdir. Yəni illik bəndin anbarın illik su axımı 105 milyon kub metr, illik orta su sərfi 3.3 kub metrdir. İşğaldan əvvəlki dövrlərdə yəni su anbarı 7 min hektar əkin sahəsinin suvarılmasına xidmət etmişdir. Eyni zamanda bu su anbarı vasitəsilə Ağdam şəhərini və şəhər ətrafında yaxın ətrafda yerləşən yaşayış məntəqələrinin içməli və kommunal məşət su təminatı ödənilmişdir su anbarı vasitəsilə. Bu su anbarının əhəmiyyəti çox böyükdür. Yəni bu su anbarının su anbarında toplanan suyu əkin sahəsinə çıxartmaq üçün aşağıda 6 kilometr uzunluğunda beton üzvüklü aparıcı kanal mövcuddur ki, bu aparıcı kanal vasitəsilə su ötürülür Ağdam rayonunun yaşayış məntəqələrinə, haradasa xeyli yaşayış məntəqələrini bu su anbarı əhatə edir. Yəni su anbarı deməli erməni vəhşiləri deməli rayonu... Erməni vəhşilərindən söz salmışkən, erməni vəhşiliyindən daha doğrusu söz salmışkən, istərdik ki, çirklənmə baxımından nə dərəcədə bu işlər monitorinq aparılacaq mı? Deməli, bu bizdə Azərbaycan Milli Sərbəst Su Təsərrüfatının Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyi yəni burada yerində su anbarına baxış keçirilmişdir mütəxəssislər tərəfindən. Yəni təxirə salınmaz addımlar atılır. İlk növbədə su anbarının bərpası məsələsi hal-hazırda start verilmişdir. Bu məqsədlə layihəçilərimiz su anbarında baxış keçiriblər. Hal-hazırda qiymətləndirmə aparılır. Qısa müddətdə bu qiymətləndirmə yekunlaşacaq və məlum olandan sonra cəmiyyətimiz tərəfindən hökumətə müraciət olunacaqdır. Yəni qısa müddətdə bizim planımız odur ki, qısa müddətdə bu su anbarının bərpasını yekunlaşdıraq. Bərpa demişkən biz ətrafda görürük ki, işlər gedir. Bax bu işlər haqqında bu hansı işlər görülür ki, bu hərbiçilərimiz tərəfindən şahid. Deməli mən nəzərinizə çatdırım ki, əvvəl işğaldan azad olunan vaxtda su anbarı biz bura mütəxəssislərimiz olmuşduq. Burada suyun səviyyəsi çox ölü nöqtədə idi. Yəni 3-4 milyon həddində idi. Yəni bunun giriş hissəsi var ki, bu Xaçınçayının orada bizim cəmiyyət tərəfindən təxirə salınmış tədbirlər həyata keçirildi. Yəni orada müəyyən tənzimləmə işləri aparıldıqdan sonra indi gördüyünüz kimi su yüce 12 milyon həddinə çatmışdır və bu artımda gündən günə davam eləyir. Eyni zamanda bildirirəm ki, bu erməni vandalları bütün əraziləri minalı plan Ağdam rayonunda xeyli əraziləri. Ona görə də Fövqəladə Hallar Nazirliyinin xəddi ilə hal-hazırda gördüyünüz kimi burada minadan yoxlama işləri aparılır. Bu anbarın üst tərəfləri minadan yoxlanıb yekunlaşmışdır. İndi hazırda anbarın yamaclarında yoxlama işləri aparılır. Yəni mina aşkarlanır mı, aşkar olunur mu? Hazırda mina aşkarlanmamışdır, amma yoxlama işləri davam etdirilir. Təhlükəsizlik baxımından. Bəli, bu işlərdə qısa müddətdə yekunlaşmaq üzrədir. Çox sağ olun, ətraflı məlumat üçün təşəkkür edirik. Sağ olun. Belə, Ağdamdayıq, Xaçınçay su anbarında. Bu su anbarı qeyd etdiyimiz kimi 20-ci əsrin ortalarında təməli qoyulub və bugün qələbədən sonra Azərbaycanın istismarındadır. Xeyirli uğurlu olsun, reala baxın, realda qalın.